Əslən Kəlbəcər rayonundan olan 2-ci Qarabağ döyüşlərində şücaətli döyüş səhnəsi göstərən hərbi qulluqçumuz Məmmədov Sərxan Nizamioğlu gedən döyüşlərdə ağır yaralanır. Səhətində yaranan problemlərlə bağlı müalicə almağına baxmayaraq vəziyyəti heç də ürək açan deyil. Əməkdaşımız Mehriban bəylər qızı vəziyyətlə bağlı Tərtər şəhərində yaşayan qazımızın ailəsinə bat çəkdi. Ana oğlunun halına dözməyərək, göz yaşları tökərək hər kəsdən imdad dilədi. Məmmədov İlahə Məarif qızı Tərtər rayonu Şıxaq qəzəbəsində olan Məmmədov Sərxan Nizamı oğlu əskərdir. Fizlu rayonda gedən yolda, gedən döyüşlərdə böyük cəsarətlə düşmənlərlə döyüşən zaman yaralanıb, ağır yaralanmışdı. Bunu apardılar xəstəxanaya. Xəstəxanada nətər aparıblar, siz şunu itirib 4 gün komada yatıbdı. 15 gündən sonra bu adamı çıxardıblar məzuniyyətə. Məzuniyyət verəndən sonra ona bir zulüm, onu nətər gətiriblər, onu Allah bilir. Cındır paltarla, şotiklən gətiriblər mənim o uşağımı. Mən anayam, dözə bilmirəm, imkanım yoxdur. Vəziyyətim pisdir. Heç kim ola bayan yoxdur. Qazidir, qazilərə nətər baxırlar. Mən prezidentimizə yalvarmağa kömək eləsinlər, pisəm. Şah qəsəbəsində olam, hansı yeri müraciət eləmişəm, heç kim baxmır. Borç xərç eləyib, sağma aparım, həkimlərə gətirirəm, borcum xərcində boğazanmaya imkanı. Səbir olun, hara müraciət eləmişsiniz bu haqda? Hər yerə müraciət eləmişəm, heç kim baxmır. Hal-hazırda hərbi xidməti davam eləyir? Bəli, bəli, hərbi xidməti davam eləyir. Bəs onun böyükləri, hərbi xidmətin heç kim, komandiri? Heç kim baxmır, heç kimlə müraciət, kim eləmişəm deyil, özünüz bilərsiniz. Ta biz deyirəm, mən nədər eləm, mənim oğlum yaralıdır, çox pis yaralıdır. Hansı çarşıda hərbi xidmət olub, hansı 877 çarşıda, Pirişkil doluqdur. Heç kim maraqlanmıyor mənim uşağımdan, heç kim. Mən anayam, dözə bilmirəm, oğluma baxanda ürəm ağrıyır. Yeti deyə vurdur, bir dənə uşağım idi. Bir oğlunuz var? Bir oğlum, bir qızdır. Zulümle sağlamışım ben onları, alıp şey kapanımla sağlamışım. Zulümle evlenmiş sarmadağın olur, Ermeni faşistin sarmadağın edip biz ondan kaçmamışız. Atan da biz orada yaşamışız, hiç hareket etmemişim. Benim balamı uçağısından versinler, yüreğim ağrıyor. Atasını sizden günlerde onun laf bilir. Yüreğe hastalığına düşmüşüz da. Siz heç olmasa Tərtər rayon bir çox təşkilatlara, yəni müəyyən bir qurumlara... Demişəm, maddə evlər ki, Kəlbəcər icra başçısına, deyən gəlsin, baxsın üzərində. Kəlbəcər icra başçısı baxmalıdır əslində? Deyilər, ora baxmalıdır. Kim dedi sizə bunu? Burdakilər. Kimə məsələ, burdakilər deyəndə kimə müraciət eləmişsiniz? Mavinlərlə. Kimin mavinlə? Tərtər başçısı mavinlə. Heç olmasa onlar köməkli eləyə bilmədilərmi ki, yəni hansı yerdən ona dəstək olacaq bu Azərbaycan ordusunun qazisi? Mühadə edilər ki, Kəlbəcər üçün batısı eləməlidir köməksizə, onlar eləməlidir. Siz Kəlbəcər vətəndaşısınız? Bəli. Heç müraciət eləyə bilməmişsiniz Kəlbəcər? Eləmişəm Kəlbəcər üçün batısına, neçə dəfə eləmişəm, gəlib baxan yoxdur. Amma hal-hazırda oğlunuz yaralıdır. Bəli, bəli, oğlum yaralıdır. Yəni necədir, yerimək qabiliyyəti? Yox, elə yox. Qastillə yeriyir. İki gündür deyirəm, amma qastildən bezmişəm. Mən hava kimi deyir, belə yeriyəcək. Çox adamdır, çox adamdır.